Salam. Bu gün də Bakıda fəallar saxlanıb, sonra azadlığa buraxılıb. Nida fəalı Elgiz Qəhrəmanlı isə bu gün məhkəməyə gətirilməyib. Vəkil ona işgəncə verilməsindən şübhələnir. Azadlıq layivə baxırsınız, bizimlə qalın. Azərbaycanda neft gəlirləri ilbəil azalır. Yaxın 10 il üçün proqnoz nədir? Milli Məclisin vitse-spikeri deyib ki, referendum Azərbaycan Konstitusiyası gününün tələblərinə cavab vermədiyi üçün keçirilir. Azərbaycanlı avtoritet Rövşən Caniyev Lənkəranski İstanbul xəstəxanasında keçinib. Bakı Apellyasiya Məhkəməsi avqustun 18-də Nida Gənclər Hərəkatının üzvü Elgiz Qəhrəmanın həbsindən verilən şikayəti rədd edib. Şikayət gənc fəalın 4 aylıq həbs edilməsini nəzərdə tutan qərardan verilmişdi. Vəkili Nəhmət Kərimli deyir ki, Nidaçıya işgəncə verilib. Müstəntiq ərizə təqdim etdi ki, o ərizinə müraciət edib ki, həm həbs qəti imkan tədbirindən razılaşdırdığını bildirir, həm də ki, prosesdə iştirak etməyəcəyini bildirir. Müdafiə tələbi təbii olaraq etiraz etdi ki, onun iştiraki təmin edilsin. Məhkəmə etirazlara məhəl qoymadı. Biz hesab edirik ki, onun bəs bu cür ərizənin alınması, birincisi, hansı şərait aldığı bizə məlumdur və bizə etimad edir ki, ona işgəncələr verilib. Azadlıq radiosu hələ ki işgəncə ilə bağlı iddiaya qarşı tərəfin mövqeyini ala bilməyib. Nida Vətəndaş Hərəkatının üzvü Turqut Qəmbər də saxlanıb, daha sonra azadlığa buraxılıb. Azadlıq radiosunun müxbiri xəbər verir ki, onu Nida Vətəndaş Hərəkatının idarə heyətinin üzvü Elgiz Qəhrəmanın məhkəməsində saxlayıblar. Turqut Qəmbəri saxlayanların mülki paltarda olduqları bildirilir. Turqut Qəmbər Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri İsa Qəmbərin oğludur. Turqut Qəmbərin saxlandığı polis idarəsinin qarşısında çəkiliş apararkən iki jurnalist, Aytac Əhmədova və İlqar Vəliyev, Xətai rayon polis idarəsinin 37-ci polis bölməsinə aparılıb, daha sonra azad edilib. Daha sonra Aytac Əhmədova Amerikanın səsinə bildirib. Orada bizə şifahi xəbərdarlıq etdilər ki, polis idarəsinin ərazisində çəkiliş aparmaq olmaz. Kadrları siləndən sonra mobil telefonumu qaytardılar və bizi azad buraxdılar. Azərbaycan Konstitusiyası günün tələblərinə cavab vermədiyi üçün referendum keçirilir. Reportun xəbərinə görə bunu Milli Məclis sədrinin birinci müavini Ziyafət Əsgərov, Bakıda dairə seçki komissiyaları sədrlərinin maarifləndirilməsi məqsədi ilə keçirilən müşavirədə deyib. Bu il sentyabrın 26-sında ölkə konstitusiyasına dəyişikliklərlə bağlı referendum keçiriləcək. Referendum aktı layihəsində Azərbaycanda birinci vitse-prezident və vitse-prezidentlər postunun yaradılması nəzərdə tutulur. Prezidentin səlahiyyət müddəti 5 ildən 7 ilə artırılır, prezident və parlament seçkilərində yaş məhdudiyyəti aradan qaldırılır. Bütün bunlardan başqa prezidentə parlamenti buraxmaq səlahiyyət verilir. Azərbaycanlı avtoritet Rövşən Caniyev Lənkəranski İstanbulun Florence Nightingale xəstəxanasında keçinib. Onun İstanbulda ötən gecə baş vermiş atışmada öldüyü deyilir. Türkiyənin sözcü qəzeti İstanbul polisindəki mənbələrə istinadən gecəki hadisənin bəzi yeni təfərrüatlarını əldə edib. Məlum olub ki, killerlərin gülləbaran etdiyi Range Rover-də Rövşən Caniyevlə birlikdə 3 nəfər də olub. Killerin atəş açmasından dərhal sonra avtomobildən onlara cavab atəşi açılıb. Range Rover-in sürücüsü və Rövşən Caniyev çoxsaylı güllə yaraları alıb. Aldığı yaralardan sürücü yerində keçinib. Rövşən Caniyev isə başından aldığı güllə yarasından xəstəxanada ölüb. Rövşən Lənkəranski gənc yaşlarında atasının qatilini hakimin qabağında elə məhkəmə zalındaca güllələyib və digər işlərlə yanaşı məhkəmə qarşısında buna görə də çıxarılıb. Rusiyada yaşayan Rövşən Lənkəranskinin Ded Hasanın qətlindən sonra Birləşmiş Ərəb Əmirliyinə Dubaya getdiyi deyilirdi. Amma son illər onun Türkiyənin İstanbul şəhərində yaşadığı bəlli olmuşdu. Azərbaycan Daxili İşlər Nazirliyi Rövşən Lənkəranskinin Türkiyədə öldürülməsi xəbərini şərh eləmək istəməyib. Din Mətbuat Xidmətinin rəhbəri İhsan Zahidov virtualaz.org-a açıqlamasında deyib ki, əgər hadisə Türkiyədə baş verirsə, bu ölkənin hüquq mühafizə orqanları araşdırmalıdır. Neftdən gələn gəlirlər hər il azalır. 2014-cü ildə 6 milyard 494 milyon manat, 2015-ci ildə 4 milyard 54 milyon manat, 2016-cı ildə isə 3 milyard 991 milyon manat gəlir əldə edilib. Bu, 2 il əvvəlin eyni dövrü ilə müqayisədə yarıba-yarı azalma deməkdir.
Azalma həm də neftin hasilatındadır. Dövlət neft şirkətinin rəsmi saytında göstərilir ki, 2014-cü ildə 42 milyard 23 milyon ton neft hasil edilmişdirsə, 2015-ci ildə 41 milyard 586 min ton neft hasil olunub. Müstəqil iqtisadçılar bildirir ki, Azərbaycan iqtisadiyyatının 80%-dən çoxu neft gəlirlərindən asılıdır. İqtisadi və Sosial İnkişaf Mərkəzinin iqtisadçısı Rəşad Həsənov deyir ki, neft gəlirlərinin və hasilatın azalması Azərbaycan iqtisadiyyatına zərər vurur. Valyuta ehtiyatları, iqtisadiyyatın inkişaf tempi azalır. Təbii ki, əvvəlki dövrlərdə çox ciddi faktlar ortaya qoyulub ki, dövlət büdcəsinin xərclənməsində, ictimai vəsaitlərin xərclənməsində böyük nöqsanlar, korrupsiya predmetləri ortaya çıxıbdır. Və bütövlükdə olaraq eyni zamanda neft pullarının deyək ki, məqsədli şəkildə iqtisadiyyata yönəldilməməsi fonunda ölkədə neft pullarının bolluğu və neft pullarının da yaratdığı inflyasiya, yüksək inflyasiya səviyyəsi müşahidə olundu ki, bu da əslində qiymətlərin artımı ilə uzun müddətli dövrdə Azərbaycanın böyük neft gəlirlərinin bir qismini inflyasiyanın qurbanına çevrilməsinə gətirib çıxardı. Ekspertlər bildirir ki, əsrin müqaviləsi imzalanandan sonra neftdən gələn gəlirlərin ümumi həcmi 146 milyard dollardan çoxdur. Əsrin müqaviləsi 1994-cü ildə imzalanıb. Dünyanın 11-20 neft şirkəti ilə Azəri-Çıraq Günəşlidə neftin hasil edilməsi haqqında imzalanan sazişdir. Neftdən gələn gəlirlərdən cəmaat nə qazanıb? Bakı sakinləri danışır. Yəni, heç bir faydası yoxdur, ancaq axşamlar deyirik ki, Bakı gözəlləşir, nə bilim, nə belə bir şey. Yəni ki, ancaq qəşəngliyi istifadə edirik də, gözəlliyindən şəkil çəkirik, zad edirik, yəni qəşəngliyinə istifadə edirik. İndiki vəziyyətimiz şükür Allah pis deyil. Yəni, belə indikən də şükür eləyək. Başqa da qazananlar qazanıb da o heç də. Şəxsə mən nə qazandırdı? Mən Azərin oxuyuram, Neft Universitetini. Yəni, neft olmasaydı, mən həmin universitetdə oxunmaya bilərdim. Yəni, mən nə qazandırdı? Misal üçün, Azərbaycana turistin axını üçün, yəni, gözəl binalar tikilməyi qazandırdı. Belə deyək, gəlirlər birinci ömrədə kimə çatırsa, yuxarıdakılar təbii ki, də ondan da söhbət gedir. Onlardan, amma belə bizə cəmata, orjur sosial siyasiyyətin yürüdülməsinin səhvidir dövlət tərəfindən ki, düzgün deyil ki, aşağı təbəqələr işin çatmış. Çox şey çatdı. Bütün ölkə dolanır neftlə, benzinimiz, hər şeyimiz neftlə əlaqəlidir. Facebook istifadəçilərimizdən Məmməd Əliyev Vahid deyir ki, bizə qalan yalan vədlər oldu. Susqun imzalı oxucu yazır ki, isinmədiyi istisinə, kör olduq tüstüsünə. Əli Sadiqov deyir ki, Eurovision, Olimpiya, Rally, dəbdəbəli villalar biraz da offshore-dakı pullardan başqa heç nə qalmayıb. İqtisadçı Rəşad Həsənov deyir ki, 22 il ərzində neft gəlirlərinin necə xərcləndiyini elə manatın hazırki məzənnəsinə baxmaqla anlamaq kifayət eləyir. Bugünkü şərtlər daxilində xarici neft şirkətlərinin deyək ki, bu istiqamətdə yatırımları, yatırım imkanları da məhdudlaşıbdır neftin qiyməti ucuzlaşması səbəbindən. Digər məsələyə qaldıqda, neftin qiymətinə qaldıqda bu məsələ ilə bağlı proqnozlaşdırma aparmaq çox çətindir. Beynəlxalq maliyyə institutlarının, həm reyting agentliklərinin hesabatlarında və eyni zamanda bizim müşahidələr də onu göstərir ki, əslində neftin qiymətində azalmanı təmin edəcək fundamental səbəblər var və bu fundamental səbəblər aradan qaldırılmayana qədər, yəni neft hasilatının artım tendensiyası azalmayana qədər, hansısa force major deyək ki, hadisələr baş verməyənə qədər neftin qiymətində ciddi artımları gözləmək sadə lövlük olar. Ekspertlər müəyyən edir ki, bu ilki neft gəlirləri ötən ilkindən də az olacaq. Neft məsələləri üzrə ekspert İlham Şaban deyir ki, neft tükənən sərvət olsa da əsrin ortalarına qədər hasil ediləcək neft var. Gəlirlərin azalıb artmasına gəlincə İlham Şaban deyir ki, bu neftin qiymətindən asılıdır. Hökumət tədbirlər görür ki, vəziyyətdən çıxsın. İlham Şaban bildirir ki, əsrin ortasına qədər çıxarılacaq neft ehtiyatları var. Rəşad Həsənov isə bildirir ki, neftdən gələn gəlirlər və hasilat azalmağa davam eləyəcək. Hətta ilin ikinci yarısı 20 min baril neft hasilatı azalacaq. Prosesin davamlılığını proqnoz eləmək çətin olduğunu deyir ekspert. Neft qiymətinin düşməsi bu istiqamətə yönələn investisiyaların azalması deməkdir deyə ekspert bildirir. Olimpiada biletlərini əlatdan baha satdırmaqda ittiham olunan Patrick Hickey-nin oteldə necə saxlanmasının görüntüləri yayılıb. Avropa Olimpiya Komitəsinin prezidenti Hickey 2015-ci ildə Azərbaycanda Şərəf ordeni ilə təltif olunmuşdu. Dünya xəbərləri.
Avropa Olimpiya Komitəsinin prezidenti Patrik Hikkinin avqustun 17-sində oteldə necə saxlanmasının görüntüləri yayılıb. 71 yaşlı Hikki əvvəlcə qapını çılpaq açır, sonra isə vannın otağına keçərək xalat geyinir. Yerli mətbuatın yazdığına görə polis əvvəlcə onun otağına zəng eləyir və telefonu həyat yoldaşı götürür. Amma o ərinin harda olduğunu deməkdən imtina eləyir. Bundan sonra Hikkini oğlunun adına götürülmüş nömrədə tapırlar. Saxlandıqdan sonra Hikki döş qəfəsində ağrılar olduğunu deyir və onu xəstəxanaya götürürlər. O azı bir sutka orada qalmalıdır. Hikki Rio'da keçirilən yay olimpiya oyunlarına qanunsuz bilet satışında tamamdır. Qeyd edək ki, o eyni zamanda Beynəlxalq Olimpiya Komitəsinin üzvü və İrlandiya Olimpiya Komitəsinin prezidentidir. O heç bir şərh vermir. Bildiyiniz kimi hazırda çoxsaylı müayinələrdən keçir. Ona çıxışımız çox məhduddur. Ona görə də indi sizə heç nə deyə bilməyəcəm. İrlandiya Olimpiya Komitəsinin prezidenti əvəzi Willie O'Brien deyir. Hikki həbsindən sonra səlahiyyətlərini Willie O'Brien-ə tapşırıb. Qeyd edək ki, buna dək bilet satışı ilə məşğul olan şirkətin bir neçə əməkdaşı da həbs edilib. İstintaq hesab edilir ki, onlar bundan 3 milyon dollara dək gəlir əldə edə bilərlər. Rusiyanın Müdafiə Nazirliyi avqustun 18-də İranın Həmədan bazasından qalxan və Suriya ərazilərini bombalayan təyyarələrin görüntülərini yayıb. Nazirliyin məlumatına görə Su-34 bombardımançı təyyarələri İslam Dövləti qrupunun Deir ez-Zor əyalətindəki obyektlərini vurub. Əməliyyatda qəlpəli fuqas bombalarından istifadə edilib. Əməliyyat zamanı Su-34 təyyarələrini Suriyanın Himeymin bazasında yerləşən Su-35 qırıcı təyyarələri müşayiət edib. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə əməliyyat zamanı 2 komandanlıq məntəqəsi və iri təlim düşərgəsi dağıdılıb, 150 yaraqlı məhv edilib. Təyyarələrin hamısı əməliyyatdan sonra bazaya dönüblər. Birləşmiş Ştatların vitse-prezidenti Joe Biden Balkan ölkələrinə səfəri sərsifəsində Kosovaya da baş çəkib. O, Kosovaya səfəri zamanı mərhum oğlunun adını daşıyan küçənin açılışında iştirak edib. Bidenin oğlu ötən il beyin xərçəngindən vəfat edib. Delaware Ştatının keçmiş prokuroru Bo Biden 1998-1999-cu illərdə Kosovada işləyib. Atət üçün prokuror və hakimlər hazırlanmasına kömək edib. Joe Biden Villa Soyeva şəhərində keçirilən açılış mərasimində çıxış edərkən qanunun aliliyinin ölkənin gələcəyinin təmin edilməsində vacib olduğunu qeyd edib. Vitse prezident deyib ki, gələcək Biden nəsli daima Kosovaya gəlib bu Bidenin abidəsini ziyarət edəcək. Bugündən başlayaraq 5, 10, 20, 60 il ərzində mənim nəvələrim, nəticə və köçücələrim, sizə əmin edirəm, yeni doğulan hər bir Biden bura gəlib ataları, babaları və ulu babalarının abidəsini ziyarət edəcək. Qeyd edək ki, Kosovo ABŞ-ı özünün xilaskarı sayır. 1999-cu ildə NATO-nun hava zərbələri əyalətə doğru irəliyən Serbiya ordusunu dayandırdı və Kosovo 2008-ci ildə Serbiyadan ayrılaraq müstəqilliyini bəyan elədi. Joe Biden Kosovodan əvvəl qonşu Serbiyada olub, ölkə rəhbərliyi ilə görüşüb. Dünyanın ən böyük hava gəmisi ilk uçuşunu eləyib. Uzunluğu 92 metr olan hibrid Airlander 10 gəmisi 15 dəqiqə ərzində 600 metr yüksəkliyə qalxıb. 6 kilometr yüksəkliyə qalxa bilən hava gəmisi 80 tona yaxın yük daşıya və saatda 150 kilometr məsafə qət edə bilir. Hava gəmisi Britaniyanın Hybrid Air Vehicles şirkətinə 25 milyon funta başa gəlib və onu ilkin olaraq ABŞ ordusu sifariş eləyib. Hava gəmisindən kəşfiyyat məqsədləri üçün istifadə ediləcəyi güman edilirdi və bunun üçün ona adi təyyarənin istifadə elədiyindən az yanacaq lazım. Amma hərbiçilər layihənin maliyyələşdirilməsini dayandırdığından onu mülki aviasiyaya uyğunlaşdırmaq qərarına gəldilər. Maliyyə isə qrant və şəxsi investorlardan gəlməyə başladı. Hava gəmisi düzənlik, səhra, buzluq və suya inə bilir ki, bunu bir çox adi təyyarələr eləyə bilmir. Bundan başqa o pilotlarla 5 gün, pilotsuz isə 2 həftə havada qala bilir. Həmçinin Airlander 10 gəmisi əlçatmaz, uzqar rayonlara humanitar yardımlar çatdırılmasında çox sərfəlidir. Əgər sınaq uğurlu olsa, şirkət 2018-ci ilədək daha 12 belə gəmi buraxır. Baxmaq fikrindədir. Bugünə bu qədər. Qarşınıza çıxan mühüm və maraqlı hadisələri foto və video çəkib göndərin yayımlayaq. Sağ olun, azadlıqda qalın.